Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Allah'ın salam ve salavatı olsun Peygamber ve onun paç ehli beytine. Ve siz aziz ve hürmetli Müslim Media Televiziyasının izleyicilerine. Allah ibadet, itaat, oruc, namaz ve dualarınızı inşallah kabul etsin. Hamlarınızı hoş gördük. İnşallah bu mübarek Müqəddəs Allah ayı, Allah qonaqlığı ayı, Allahın rəhmət və bərəkətlə dolu mənəviyyat ayı inşallah hər birinizə mübarək olsun. Bugün sizlərin xidmətində bir mövzu ilə inşallah istəyirəm neçə dəqiqə vaxtınızı alaq. İftara da yaxındır, bir daha hamlarınızdan iltiması dua varımızdır. Bildiyiniz kimi mübarək Ramazan ayında Allah Taala insanlara orucu vacib etdikdə bir sıra əməllərin tərkini bizlərdən istəyibdir. Ki o əməllərdən yeməkdir, içməkdir və digər başqa halal olan və hətta haram olan əməllər belə bizə qadağan olunur ki, bu əməlləri gərək görməyək. Amma bunların içində biri vardır ki, Həzrət Peyğəmbər və ya Allahın və ya imamların adından yalan danışmaq olaraq. Yəni, mövzumuz danışmaq və söz olaraq bu mühərrəmatdan, yəni bu haramların içindən istəyirəm. Buna işarə edək ki, həmi Ramazan ayında bu əməllərdən çəkinmiş olaq və eyni zamanda da görək dinimiz, Quranımız, hədislərimiz, böyüklərimiz bizə nə buyururlar ki, danışıq olaraq, söz olaraq necə danışaq, nə cür danışaq, hansı sözü danışaq, hansı sözü danışmayaq. Çün bilirsiniz, insan ictimai bir məxluqdur və ictimaiyyətdə də ünsiyyət qurmaq həm insanlarla və eyni zamanda da Allahla dilimizin və danışığımızın vasitəsindəndir. İndi istəyirəm bu danışıq haqqında hədislərimizdən və ayələrimizdən istifadə edərək həm danışmağın və sözün əhəmiyyəti, yəni ona diqqət etdirməyimizi gərək göstərən hədislərə və ayələrə işarə edək. Həm ikinci mövzu olaraq da bunu seçirik ki, Quran bizə necə danışmağı, hansı sözlərdən istifadə etməyi nümunə və örnək olaraq göstəribdir, ona işarə edək. İlk öncə onu deyim ki, söz olaraq, danışıq olaraq hansı kəlməni danışmalıyıq və onda diqqətli olmalıyıq əhəmiyyətini bizə çatdırır. Bir neçə hədis demək istəyirəm ki, Həzrəti Əli əleyhissalam onun birini bu cür buyurur ki, buyurur, söz danışın ki, ta tanınasınız. Çün insanın şəxsiyyəti və o insanın necə nə cür bir insan olduğu onun danışığınla tanınar. Və Həzrəti Əli əleyhissalam da buyurur ki, danışın ki, tanınasınız. Yəni, danışığınla insan tanınar necə bir insandır, həm əqidəsi, həm düşüncəsi, həm fikri və həm ona məxsus olan hər bir şeyi insan öz danışığında göstərə bilər. Onun üçün Həzrəti Əli əleyhissalam bu cür buyurur. Ancaq danışmağımızda da gərək diqqətli olaq, əhəmiyyətini çatdırmaq üçün başqa bir hədisdə Həzrəti Əli əleyhissalam bu cür buyurur. Əl-kəlam kəd-dəva, yəni danışmaq, o kəlmələr, o sözlər ki, istifadə edib birinə deyirik, dərman kimidir. Ki, qəliləhu yənfə və kəsirəhu qatil, yəni onun azı mənfəət verər, fayda verər, xeyir verər, çoxu isə öldürər. Onun üçün danışmağımızda da diqqət yetirək ki, çox danışan olmayaq ki, başqasının qətlinə səbəb olmayaq. Və yaxud başqa bir hədisdə danışmağın əhəmiyyətindən istəyirəm, yəni işarə edək. Budur ki, yenə Həzrəti Əli əleyhissalam buyurur, Mən əzubə lisanuhu qəsurə ixvanuhu. Yəni danışmaq çox əhəmiyyətli bir mövzudur. Danışmaq o qədər əhəmiyyətli, necə danışmaq o qədər əhəmiyyətlidir ki, buyurur ki, sən danışığın vasitəsindən ki, şirin dillən danışırsan, dostların, ətrafın, çevrən çoxalar. Yəni, sənin sözünə, sözünün şirinliyindən
sənin sevirən dostların səni sevənlər çoxalar. Və yaxud başqa bir hədisimizdə Həzrəti Peyğəmbər sallallahu bu cür buyurur ki, söz danışmağın əhəmiyyəti haqqında vurğuluyuruq bu hədisi də. Bu cür buyurur ki, mümin insan və münafiq insan. Yəni, bir Allah bəyənən insan, bir münafiq insan ki, Allah onu bəyənmir. Bunların hər ikisi də insan olaraq cəmiyyət içində söz danışırlar. Buyurur ki, mümin insan danışanda əvvəl düşünər, daşınar ki, nə danışır? Sonra danışar. Amma münafiq insan əvvəl danışar, ondan sonra düşünər. Və bunun nəticəsi də başqa bir hədisdə Həzrəti Əli əleyhissalam buyurur ki, əgər istəyirsiniz xətalardan, səhvlərdən uzaq qalasınız danışınıza, diqqət yetirin və danışınızda nəyi danışırsınız, hansı kəlmələrdən istifadə edirsiniz və niyə danışırsınız, buna diqqət yetirin ki, xətalardan amanda qalasınız. Bəli, danışıq mövzusu çox əhəmiyyətli bir mövzudur. Danışıqda hətta Quran bizə bəzi danışıqları qadağan edir. Məsələ, qeybət etmək qadağandır, danışıq növüdür, ancaq qeybət etmək qadağandır. Söz gəzdirmək, danışırıq, onun bunun haqqında, onun sözünü ona, o birisininkini ona, bu qadağandır. Yalan danışmaq, yenə onu kimi qadağandır və böhtən atmaq və şər atmaq və bunun kimi də sadala getsin ki, bir çox günahlar insanın bədən üzvlərinin içində, demək olar ki, əksər günahlarımız bu, balaca ağzımızda olan neçə qramlıq dilin vasitəsindəndir ki, ağız içində o yan bu yana dəyir və sözlər çıxardır və o sözlərin də nəticəsində insan müxtəlif günahlara və xətalara duçar olur. Əlbəttə, ümidsiz olmayın. Çünki bu dil, bu danışıq, bu söz bizi eyni zamanda Allaha da çıxardır. Bu dilin, bu sözün vasitəsilə biz dua edirik, xeyir dualar edirik, insanların yaxşılığını danışırıq, insanlara nəsihət edirik, insanlara moizə edirik, insanların xeyirxahlığını istəyirik, xeyir əməllərə dəvət edirik. Bu dil bu işləri də görə bilər və əslən insanın üçün bu dilin əhəmiyyəti gərək bunlar olsun. Çünki biz mübarəki Qur'an-ı Kərimdə ikinci mövzumuzu istəyirəm deyəm çox vaxtımızda getməsin. İkinci mövzumuz bu olur ki, Qur'an bizə hansı növ danışmağı əhəmiyyətli görür, hansı növ danışmağı bizə nümunə olaraq praktika sahəsində, Qur'anda hansı növ danışmaları daha dəyərli, daha əlverişli, daha məntiqə uyğun, lazımlı görür bizim üçün ki, onları müxtəlif zamanlarda, müxtəlif məkanlarda, müxtəlif şəxslərə Allah tövsiyə etməklə və ya Peyğəmbər tövsiyə etməklə və ya dolayı yollarla bizə çatdırır ki, ey insanlar, bu cür danışın. İstəyirəm onlara işarə eləyək. İlk işarə elədiyim, Allah Taala Qur'anında buyurur ki, gözəl söz danışın. İstəyirsiniz ki, danışasınız, gözəl sözlər danışın. Gözəl söz hətta gözəlin daha gözəlini məna edir. Çünki Allah əhsənül xaliqindir. Əhsənül xaliqin, yəni yaradanların daha gözəlidir. Və biz insanlardan da gözəl söz olaraq yox, daha gözəl sözünü istəyir. Elə ki, istəyirsiniz, danışasınız, buyurur, daha gözəl söz danışın. Biri İsra surəsinin 53-cü ayəsindədir. Allah Taala çox gözəl, mənəvi və incə bir nöqtə ilə, incə bir yolla insanlara bu cür deyir. Və qul li'ibadi yaqulullati hiya ahsan. Peyğəmbərə buyurur, mənim bəndələrimə de, Allah səni burada bəndəsi olaraq deyir. Səni sevərək, sənin qayğını çəkərək, sənin dərdinə yanaraq bu cür deyir. Deyir ki, dinən onlara elə ki, söz danışırlar, daha gözəl söz danışsınlar. Çünki biz dedim də əvvəldə, insan ictimai bir məxluqdur və ictimaiyyətdə də bunun danışması labuddur, gərək danışsın. Çünki ünsiyyətin biri, yəni ünsiyyət vasitələrindən biri və ən mühümü danışıq vasitəsindəndir. İnsan öz ehtiyacını, öz fikrini, öz düşüncəsini danışıqla deyir. Və Quran da bizə deyir, danışanda gözəl sözlər danışın.
Başqa biri nümunə olaraq gözəl söz danışın ayəsi 83-cü ayəsidir Bəqərə surəsində. Buyurur və qulu linnasi husna. Və buyurur ki, elə ki insanlarla danışırsınız, istəyirsiniz onlarla danışasınız, gözəl sözlərdən, gözəl kəlmələrdən istifadə edərək danışın və pisliklərdən, pis kəlmələrdən uzaq olun. Bəli, ikinci yol və ya ikinci nümunə ki, Həzrəti Peyğəmbər mübarək Quranında bizə çatdırır, Allah onu bizdən istəyir o cür danışmağımızı, buyurur ki, və qul ləhum fi ənfusihim qavlən bəliğa. Yəni, bəliğ kəlməsi burada təfsirçilər bu cür izah edirlər ki, o kəlmələrə deyirlər ki, o kəlmələr ürəyə yatandır, hamı bəyənəndir və eyni zamanda təsirli kəlmələrdir. Və Allah da bizə deyir ki, Quranında danışanda elə kəlmələrdən istifadə edin ki, bəliğ olsun. Yəni, ürəyə yatan, insanlar sevən, pis, söyünc, qeybət, yalan bu kəlmələrdən yox. Elə kəlmələrdən istifadə edin ki, o kəlmələr sevilir, insanların ehtiyacı var o kəlmələrə. Və ya buna oxşar başqa bir hədisimizdə bu cür deyirlər ki, insanlar haqqında elə kəlmələrdən, elə sözlərdən, elə fikirləri ifadə edin ki, sevirsiniz ki, sizə qarşı o sözləri desinlər. Məsələ, biz insanlar olaraq istəmərik ki, bizi söysünlər, bizə söyüş kəlmələri desinlər, bizə yalan kəlmələri desinlər, bizə qeybət kəlmələri desinlər haqqında. Necə ki, bunları sən sevmirsən, digərləri də sevmir. Və Quran da deyir ki, gərək sən də istifadə etdiyin kəlmələr bəliğ kəlmələr olsun, ürəyə yatan kəlmələr olsun, təsirli kəlmələr olsun. Bu da ikinci bir nümunədir. Üçüncü bir nümunə ki, Allah Taala istəyir bizdən, o da budur ki, yumşaq kəlmələrdən istifadə edin. İnsanları iyrəndirən, o iyrənc kəlmələrdən, insanların nifrətini oyadan kəlmələrdən, insanların sadə desək qıcığına gələn kəlmələrdən istifadə etməyin. Bu da ki, buyurur, və qula ləhu qavlən ləyyinən. Ləyyinən kəlməsi təfsirçilər buyurur ki, yumşaq kəlmələr. Çox maraqlıdır. Bu ayə Həzrəti Musa ilə qardaşı Haruna Allah əmr eləyir ki, gedin Firavunla mənim sözümü ona çatdırın. Ayədə isə, ayənin sonunda isə bu cür buyurur ki, onunla bu cür danışın ki, qavlən ləyyinə, yumşaq kəlmələrlə, incə kəlmələrlə, nifrət oyadacaq kəlmələrlə danışmayın. Baxın, kimlə danışır? Firavunla. Firavun kim idi? Quran buyurur, və innəhu təğa. O tuğyan eləyibdir. Özünü Allah sayan bir insan. Yəni, sən haqlısan, o haqsızdır. Amma yenə də Allah buyurur ki, baxmayaraq ki, haqlısan, onu əzmə, onu incitmə. Elə kəlmələrdən istifadə elə ki, yumşaq olsun. Ayənin sonunda da yenə həmin cür buyurur ki, ümid budur ki, o zikr əhli olsun, ibrət götürən adam olsun ya da qorxsun Allahın qəzəbindən. Yəni, bizlər bəzən haqlı olanda gözümüzü yumuruq, ağzımızı açırıq, qarşımızdakına hər nə gəlir deyirik. Bu düz deyil. Niyə? Çünki Quran bizi bu danışığa tövsiyə eləmir. Hətta haqlı olsan belə, qavlən ləyyinə, yumşaq kəlmələrdən istifadə et ki, faydası olsun. Dördüncü nümunəmiz nədir? Dördüncü nümunə də yenə çox maraqlı bir ayədir ki, İsra surəsindədir. Allah Taala 23-cü ayəsində buyurur və qul ləhumə qavlən kərima. O ikisinə ayə valideyn haqqındadır ki, valideynə, valideynlə söhbət edəndə onları möhtərəm sayaraq ehtiramlı bir İnsanlar, varlıqlar olaraq dəyərləndirərək söhbət edin, kərimanə, yəni qarşı tərəfə dəyər verərək. Çünki insanın yaranışı Allah Taala buyurur ki, kəramət sahibidir insan, insanın bir dəyəri vardır. Onun üçün danışıqlarımızda qarşı tərəfi bir Allah bəndəsi olaraq, hələ işimiz yoxdur,
haqlısan, haqsızsan, qarşı tərəf haqlıdır, haqsızdır. Ancaq sən danışırsan, danışanda ilkin nöqtələrdən biri ki, istəyirsən sözünün dəyəri və təsiri olsun, gərək qarşı tərəfi kəramət sahibi biləsən. Bir insan, bir varlıq olaraq Allahın dəyərli bir varlığından söhbət edirsən deyə onunla möhtərəmanə danışasan. Ki Allah Taala da bizə qavlən kərima, yəni möhtərəm sayaraq, ehtiramlı, ehtiramlarını qoruyaraq, dəyərlərini qoruyaraq insanlara söz deyin buyurur. Və başqa bir ayə ki, mənim seçdiyim 5-ci nümunə olaraq istəyirəm bunu deyəm, o da budur ki, danışanda səhih və düz və möhkəm sözlərdən danışasınız. Bu bir təfsiridir Allah Taala Nisa surəsinin 9-cu ayəsində və eyni zamanda Əhzab surəsinin 70-ci ayəsində. Hər ikisində də bu tərz, bu metodda danışığı insanlara tövsiyə edir. Buyurur ki, fəliyyətdə qulla və liyəqulu qavlən sədida. Və yaxud başqa bir ayədə, ya əyyuhəlləzinə əmənu ittəqulla və qulu qavlən sədida. Buyurur ki, ey insanlar, Allahdan qorxun və danışıqlarınızda möhkəm kəlmələrdən istifadə edin. Şübhəli təfsirdə deyirlər, yəni şübhəli kəlmələrdən istifadə etməyin. Və yaxud el arası əgər desək, deyərlər ki, yayı atıb, oxu, gizlədən kəlmələrdən istifadə etməyin. Və yaxud başqa bir məna olaraq əgər desək, kəlmələrin, cümlənin o yanını kəs, bu yanını kəs, mənə xeyir edənini deyə bir nəfərin haqqında və ya onun barəsində eşitdiyin sözlərdən heç nə anlamayıbsan, bilmirsən, həqiqətdən xəbərin yoxdur, fəqət duyubsan, orasını burasında bəziyəsən, danışasan şübhəli bir sözü, Allah Taala buyurur ki, bu sözlərdən uzaq olun. Danışanda yəqinə yetdiyiniz sözü danışın, danışanda şübhəli danışmayın, danışanda elə bir sözlərdən danışın ki, o sözlər düzdür, səhihdir və batil sözlər, yəni hər hansı bir formada iyrənc sözlər və insanların abrını aparan sözlər olmasın. Çox maraqlıdır, ayənin əvvəlində də ittəqullah gətirib, yəni təqvalı olun, Allahdan qorxun. Təbii ki, burada diqqət yetirməliyik ki, bu qavlən sədida o kəlmələrdən deyil ki, yalan danışma, qeybət etmə, böhtən atma, şər atma. Çünki bunların hamısı təqvanın içindədir. Zatən Allah səni təqvalı görür, ondan sonra bu kəlmələri deyir. Yəni, qavlən sədidən yalan danışmaq deyil, qavlən sədidən böhtən atmaq deyil, qavlən sədidən qeybət deyil. Bəlkə qavlən sədidən o kəlmələrdir ki, insanları bir kəlmələrdən, bir sözlərdən istifadə edirsən ki, qarşı tərəfin ya bilməməzliyindən, cahilliyindən, məlumatsızlığından öz fikrini yalan yanlış cəmaata zorlaqla qəbul etdirirsən. Cəmaat da sənə etibar edir və səni dinləyir. Bu kəlmələrdən Allah Taala Quranda buyurur ki, istifadə etməyin. Əlbəttə, mübarək Quranda bu haqda bizə nümunə hansı kəlmələrdən istifadə edək, ondan çoxdur ki, Allah nümunə göstərir. Fəqət mən burada 5-inə işarə etdim ki, çox vaxtınızı almayaq. Pəs birinci oldu gözəl sözlər danışaq, ikinci oldu bəliğ sözlər danışaq, yəni ürəyə yatan sözlər danışaq, üçüncü oldu yumşaq sözlər, aram sözlər, hamının qəbul edəcəyi sözlər danışaq, dördüncü oldu qarşı tərəfi kəramət sahibi, dəyər sahibi bilərək danışaq, sındırmaq məqsədindən danışmayaq. Və beşincisi də oldu möhkəm və səhih sözlərdən istifadə edək. İnsanları şübhəyə ata biləcək yalan yanlışlarla istifadə etməyək kəlmələrdən. Sonda bir umumi söz istəyirəm deyəm ki, İslam maarifində, İslam, yəni müqəddəs İslam dininin baxışında bir gözəl söz vardır ki, söz danışanda gərək zaman, sözün şəraiti, məkan olaraq və eyni zamanda kimə danışırsan və nə danışırsan. Bu dörd şeyə gərək diqqət yetirək. Hər şeyi, hər sözü, hər yerdə, hər zamanda, hər kəsə danışmağımız icazəli deyil. Hər sözün öz zamanı, yeri
məkanı, şəraiti və əhli vardı. Biz bunu 14 məsumun sirəsində də, Həzrət Peyğəmbərimizin sirəsində də görürük ki, hər sözü hər yerdə, hər kəsə, hər zamanda deməzdi. İnşallah Allah Taala bizlərə kömək olsun ki, bu danışığımızda ilk öncə diqqətli olaq, danışığımıza, nə cür danışmağımıza diqqət yetirək və eyni zamanda mübarək Quranın tövsiyələrindən necə danışmalıyıq, o tövsiyələrindən inşallah dəyərli istifadə edək və danışığımız, sözümüz Allah bəyənən, Allah sevən sözlərdən olsun ki, inşallah Allah Taala bizim oruc, namaz dualarımızı, ibadətlərimizi qəbul buyursun. Hamlarınızı Allaha tapşırıram. Sonda İmam Zaman ağanın vücudunun bir bəla və zuhurunun təcilini istəyirəm. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.